Salam, hər vaxtınız xeyr. Gözəl SNTV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Mən daha bu maska söhbətinə qayıtmaq istəmirəm. Mən bunu dünən də sağ gün dedim ki, dişlərimdən əməliyyat olmuşam, ona görə biraz pis görkür, ona görə üzüldü sayın. Deməli, dünənləri bütün Bakı saytlarında, Avropa saytlarında Vanla kimi getdi ki, Mirələm Seyidov katibəsini çox üzr istəyirəm izləyicilərdən əlləyib. Mən onu hiç göstərdim. Bax da danışmaq istəmirəm bu əlləmək barəsində. Amma görməyənlər də yəqin ki görüblər. Belə bir əzləyicilər. Bir üzr istəyirəm. Deməli, belə bir getdi ki, baxın, mən bunu bax da danışmaq istəmirəm. Hə, deputatımızın cavan qızı əlləməsi. Deməli, bir gün içində bütün sahib, bütün mətbuat bunu yazdı. Elə bu, bundan da qutardı. Bu bizim mətbuatda, bu bizim jurnalistlərdə dəvdir. Bir dənə sensasiyon reyting üçün bir gün danışırlar, bundan da bağlandılar. Söhbət yaddan çıxdı, getdi. Hə, deməli, bu axsaqqal deputat Mirələm Seyidov. Bax, həmin bu axsaqqal deputat Mirələm Seyidov əslən Lənkərandan. Bilməyənlər qoy bilsin. Mən əgər şeyxi, Allah şükürü, başı brilliantın bir yerindən çıxmayan olanda deputatı da bu olacaq. Burada nə var ki? Mən indi 2012-ci illərə qayıdacağım. Kimdir bu Mirələm Seyidov? Mən bunun oğlanlarını qəşək tanıyıram. Birinin adı Fərid, birinin adı Rüfət. Üç oğlu olmalıdır. Biri səhv eləmirəmsə vaxtı ikən Prekişgüldə mən bir 20 ilin söhbətini eləyərəm. Prekişgüldə səhv elədim. Pirallahıda, Artyomda sonra adı dəyişdi. Pirallahıda bölmə rəisi idi. Mirələm səhv eləmirəmsə Qaradağ alanında Qaz Emalızovunun direktoru idi. Yenə yalan deyirəm, amma mən heç çox yalan demirəm. Və bunlar iş adamı olublar. Həmişə bizlə məşğul olan adamlar olublar. Mən buradan üzümü tuturam Mirələm Seyidova. Adının əvvəlində Mir. Familiyonda Seyidov. Cəddinizə qurban olum. Mən sizi təhqir eləmirəm. Bəlkə də mənim valideynlərim sağ olsaydı, siz onlardan böyüksünüz. Kişə yaraşan iş deyil, Mirələm Seyidov. Bəlkə də o qız sizin katibəviz. Yaxşı xanımlardan, analardan, bacılardan uzaq, yaxşılarından. Deyir, qadının ağlı toyuğun ağlıdır. Bəlkə də o qadın imkansızlıq ucubatından mı gəlib sizin yanınıza düzəlir? Yoxlasam, bəlkə də onu sizin yanınıza bir qohum göndərib, sizin qohum qızınızdır. Ayıb deyil. Yaşından, başından utanırsan. Gəl o qızın yerini bir anlığa dəyişək. Sizin gəliniz mi, qızınız mı, kimin yanında elə katibə olsaydı, onun dalını əlləsəydilər, siz buna necə baxardınız? Bax, elə bir hərəkətlə, o qız yüngül xəsiyyətdir. O qız bəlkə də pula görə mənliyini, ləyaqətini, qeyrətini satandı ki, o görə siz... Bəlkə onun babası yaşında kişi onun arxasını əlləyən vaxtdır. O qaydı bəlindəki Charles'ın başıza vurub çıxmalı idi. Allah bu rejimin ömrünü, gününü qara eləsin ki, cavan-cavan qızları, cavan-cavan gəlinləri pulun ucubatından, pulsuzluğun ucubatından sizi kimi mundarların əxlaqsız yollarına zövq eləməyinə gətirib çıxarır. Mən niyə görə dedim ki, bizim bu saytlar bir gün danışdılar, hər şey qutardı. Həm Mirələm Seyidov, gəl bir səylə dərddəşəyə yaxın otur. Amma bilir, Səlyan 32 ünvanda 1001 gecə istirahət mərkəzi sənindir. Bunu hamı bilir, bu danılmazdır. Səhv eləmirəmsə, 2012-2013-cü ildə gecə saat 12-də mi, Ramalanda bir oğlanı güllələyib öldürdülər. Həmin stolda sənin oğlun da oturmuşdu. Gülləliyən də sənin qardaşın oğlu oldu. İndi Allah qapısını açsın.
Səhv eləmirəmsə, o vaxt ömürlüyü verdilər ya. Yenə yalan deyərəm. Qardaşın oğluydu. Həmin stolda cinayət törədilən vaxtı sənin oğlun da oturub. Bunu dana bilmərsən. Mənim əlimə istintak materiallarından dünənləri bir məlumat ötürdülər. Sənin oğlunun izahatı. Bax, əziz izləyicilər, əgər Mirələm Seyidov 2012-ci ildə o restoranında deputat olan vaxtı özdə restoranında törədilən qatı cinayətdə həmin stolda oğlu olur, öldürən də qardaşı oğlu olur. Bu cinayətdə oğlunu təmizə çıxardır. Heç bir söz demirlər. Əlbəttə bu günləri o cavan bədbəxt qız var, o pula görə ki, gedib orada işləyir. Bəlkə də o balasının üçün mən onu qınamıram. Bir çoxlarını bu rejim bu hala salıb. Balasını dolandırmaq üçün gedib ora babası yaşında kişi göz yumur ki, dalını əyləsin, nə var mı bir 200 artıq pul verəcək. Bəs sənin qeyrətin namusun haradadır, ay Mirələm? Seyid deyə adında Mir Famidon Seyidov. O birisi də Allah şükür, oğra şükür, adı Allahla başlayır. Siz necə adamlarsınız? Yenə deyirəm, qoyun da öz qardaşınız qızını, öz, mən nə bilim, öz gəlinivizi, qızınızı o katibənin yerinə, ona qarşı hələ eləsəydilər, siz neyin yerdiniz? Gəlin indi birini qoyub birinə keçməyək. Gəlin, oğlunuzun 2012-ci ildə istintaqa verdiyi izahatı oxuyaq. Birdən deyərsiniz ki, Maksud Mahmudov yalan deyir. Mən göstərəcəm həmin bu izahatı mənə göndəriblər. Qoy xalq bilsin ki, bizim dövləti kimlər idarə edir? Sual. 2012-ci ilin iyun ayının 16-dan 17-sinə keçən gecə əminiz oğlu Rəşad Mirəlibov, Mir Ələmov mübahisə edib, silahdan atəş açan şəxsləri tanıyırsamı və ümumiyyətlə bunun səbəblərini bilirsəmi? Cavab. Bunu oğlun Rüfət Mirəlamov izahat verir. Cavab. Xeyr, 2012-ci ilin iyun ayının 16-dan 17-sinə keçən gecə əmim oğlu Rəşad Mirələmov mübahisə edib silahdan üz istəyir. Silahdan atəş açılan şəxsləri tanımıram və ilk dəfədir bunu sizdən eşidirəm. Birdən gəlsə yalandadır. Buyurun, baxa bilərsiniz. Keçir. Siz Bayramov Ramal, Bayramov Ramal öləndi. Bayramov Ramal Abdullah oğlu, Süleymanov Elmar Şahmaroğlu, Qasımov Elnur Əşrəfoğlu, Mənsimov Səməd Badatımov Səməd Badat oğlu tanıyırsınızmı? Xeyr, mən bu şəxsləri ümumiyyətlə tanımıram və onların adlarının heç birini heç vaxt eşitməmişəm. İkinci, cinayət işin materiallarından görünür ki, 2012-ci ilin iyun ayının 16-dan 17-sinə keçən gecə əminiz oğlu Rəşad Mirəlimov, Bayram Ramanov Abdullayev oğlu ilə qeyrlər arasında mübahisə baş vermiş və Rəşad Mirəlimov tərəfindən onlara tapanca silahından atəş açılmışdı. Həmin vaxt siz harda və nə işlə məşğul idiniz? Sual verir. Birdən gəlsə yenə yalan deyir. Buyurun, baxın, əzizləyicilər. Hadisə baş verən vaxtı mən artıq atam və qardaşımla birlikdə yaşadığım evdə olub yatmışam. Müstəntiq sual verir. Cinayət işinin materiallarından görünür ki, 2012-ci il iyun ayının 16-dan 16-da keçən gecə həmin mübahisə vaxtı siz də onlarla bir yerdə həmin masa arxasında əyləşmişsiniz. Buyurun. Cavab. Xeyr, mən hadisə baş verən vaxt istirahat mərkəzindən olmamışam 24 radələrində artıq istirahat mərkəzini tərk edib yaşadığım evə getmişəm. Gördünüz əzizləyicilər. Əgər həmin bu Mirələm Seyidov deputat olan vaxtı mən o söhbəti bilirəm, kökünü bilirəm ha. Deyərsiniz, bildən sırf cinayət materiallarından mənə atdılar bunu.
Yes, birden ki Maksud Mahmudov, mən bunu bax faktla deyirəm. Həmin söhbəti mən gözəl bilirəm. Mürəlləm Seydov, oğlu çatdım. Qardaşın oğlu da ömürlükdədir. Allah qapısını açsın. Gör neçə 2002-dən üçə gör nə qədər yatır. Allah qapısını açsın. Mən bir dənə bunu deyə bilərəm. Deyərsən birdən ki, Maksud Mahmudov niyə buna qayıtdı? Mən ona qayıtdım ki, Mürəlləm Seydov, nə vaxta kimi siz dünya görmüş adamsınız. Nə vaxta kimi, mən bunu açıq deyirəm də, sizlər, mən indi niyə görə indi, nə vaxta kimi sizlər haqq ədaləti göz yumacaqsınız və qızınız, gəliniz yaşında qızın arxasını əldiyirsiniz. İndi o qız bütün rüsvay oldu. Öz qızı, öz balavı fikirləşirsən. Mən indi sizə şəkillər göstərəcəm. Yəqin ki, Mirələm Seydov. Baxa bilərsən, bir-bir göstərəcəm şəkilləri. Həmin cinayət vaxtı olan adamlar. Sən indi bu sənin restoranın qabağı, min bir gecə, Salyan 32 dəniz vaxtı. Bu da həmin cinayətdə işlənilən tapanca. Sən bilirsən ki, mən faktlarla danışmağa xoşlayıram, Mirələm Seydov. Restoranda öldürüləndən sonra tapanca yerə atılır. Bax, əsas məsələ yaralananlardan biri, tutulanlardan biri, ölənlərdən biri. Mən şəkilləri göstərəcəm sizə. Hamısını Mirələm Seydov. Bax, vaxtı ikən sizə görə tədbir görünməli idi. Həmin restoranda qan ləkələri mən göstərəcəm sizə ki, yəni, hörmətli Mirələm Seydov, utan öl yerə gir də. Bax, bu qan ləkələri. Utan öl yerə gir gilən ki, sən özün cəhənnəmə, bir ayağın burada, bir ayağın gördadır. Edə bilirsən, tarix unudulur. Tarix unudulmur. Bəlkə də dünənləri bu vanına kimi o qızı göstərdiləri dalını belə əlliyirsən, ha. Bax, 2012-də sənin cəzan verilməli idi. 2012-də əgər bir iş adamın restoranında o hadisə olsaydı, o restoranın müdürünün qardaşı oğlu adam öldürsəydi, öz polisdə olan Rüfət Mirələmov, ya Raufdur, ya Rüfətdir, əgər o qətil zamanı orada işlək edir və təmizə çıxır, ha, vaxtı ki, başqa bir adamın restoranı olsaydı bu hakimiyyət, İndi o restoranı da onun əlindən almışdı. Bu hakimiyyət onun evini də alıb dərisini soymuşdu. Səni kimi mundallar, səni kimi cəddi və adva qurban olun. Mirdi, o qısa seyiddi. Sizdən mirdiydən, seyiddiydən bu iftar vaxtı, bu Ramazan ayı, o bir qızın dalını əliyir sana. Öz qızını qoy onun yerinə, öz gəlinini qoy onun yerinə. Bax, sizi kimilər, sizi kimilər. Bugünkü gün Milli Məclisdə, mən deyəndə ki, Milli Məclisdə 125 mi, 124 mi, birindən ikisindən uzaq, çox üzr istəyirəm hamıdan buradan, gör götürən yığınağıdır ya, bax sizlər bularsınız. İndi deyin ki, Maksud Mahmudov yalan deyir, Maksud Mahmudov səhv deyir. Mən bugünə kimi ancaq və ancaq faktlarla, sübutlarla danışmışam. Mirələm Seydov, öl yerə gir, yaşından başından utan. Özün yenidirəm, bir cəhənnəm. Özün bir ayağın burada, bir ayağın görda. Gör nə qədər cavan-cavan qızları pulun var deyə yoldan çıxarmışsan. Ay, bir qeyrət. Amma zaman elədi ki, mən sənin balaları var, qızları var, gəlinlər var, onları arzu eləmirəm. Bilmirsən bu gündən sabaha nə olur. Bilmirsən varın dövlətin gedə bilər, sənin qızın, gəlinin, nəvə gedib kimisə yanında işləyə bilər. Bax, bunu gözünün qabağına götür, Mirələm Seydov. O ad, o seyitlik sənə qənim olsun. Öl yerə gir. Sağ olun, Hüseyin TV izləyiciləri.